ayağı hesab edilən qızıl gül o qədər sevilir ki, dünyanın bir çox ölkələrində, o cümlədən ölkəmizdə də müxtəlif növləri yetişdirilir. Əlimdə tutduğum bu əsrarəngiz bitkinin 3000-ə yaxın sortu və 300-ə yaxın növü var. Ölkəmizdə isə bu qızıl gülün 9 yeni növü yetişdirilib. Bir halda ki, söhbət gül çiçəkdən düşdü, onda sizə həm gəzmək, həm də görmək üçün qızıl gül parkından danışım. Paytaxt Bakımız təkcə küləklə şəhərə olması ilə deyil, həm də möhtəşəm memarlıq layihələri ilə məşhurdur. Onlardan biri də Qızıl Gülbağa adlanan cənnətə bənzər bu parkdır. Park 6 il əvvəl Bakının Nəsimi rayonunda salınıb. Adının Qızıl Gül, Qızıl Gülün isə may ayında açmasını nəzərə alıb, həftə sonumuzu burada keçirmək qərarına gəldik. Mənzərə ürək açan idi. Kim kitab oxuyur, kim əylənir, kim şəkil çəkdirir, kim isə güllərin ətrini hiss etmək üçün sadəcə dincəlir. Çox qəşəngdir, çox əhval ruhiyyəlidir, çox təmizdir, çox zövq alırıq buradan, çox gözəldir. Biz bugün bura gəldik ikilikdə nahar fasiləsimizi gözəl keçirək, mənalı keçirək. Bu güllər xüsusilə gözəldir, qızıl güllər bizim beynimizi, ruhumuzu dincəldir. Həqiqətən sevinirik ki, bu cür parklarımız var, bağlarımız var və bunların çox olmasını istərdik. Əsl istirahəti isə balacalar edir. Parkı yaradılarkən balacalar da yaddan çıxmayıb. Onlar üçün xüsus istirahət güşəsi, müxtəlif atraksiyonlar da qurulub. Parkdakı meydança və fəvvarə isə məkana xüsusi gözəllik verir. Məlumat üçün deyək ki, park Xəzər Dəniz Gəmçiliyi Qapalı Səhmdar Cəmiyyətinin uzun müddət istifadəsiz qalan radio mərkəzinin ərazisində salınıb. Radio mərkəzin binası isə yenidən bərpa edilib. Hazırda bura kafe kimi fəaliyyət göstərir. Ümumilikdə 6300 kvadrat metr olan istirahət parkı dünyanın məşhur şirkətlərinin dizayn əsasında layihələndirilib. Bu parka daha da gözəllik verən haqqında danışdığımız qızıl güllərdir. Burada həmçinin Avropadan gətirilmiş çoxillik ağaclar, 200-dən çox müxtəlif növdə olan yeni ağaclar, gül və bəzək kolları əkilib. Əgər siz də həftə sonu şəhərdə dincəlmək istəsəniz, mütləq yolunuzu bu əsrarəngiz parkdan salın.